seçmən eləmiş. İndi yarat müasir sənət məkanının təşkil elədiyi Baku Public Art festivalının nəzdində bir işdir. Yəni o işlərdən biridir. Texniki tərəfin götürsək sözsüz ki, yəni hər şey göz qabağında texniki tərəfdə. Yəni qaynaq vasitəsilə armaturların bir-birinə bərkidilməsi və mənim həmişə istifadə etdiyim üsul müasir sənətdə kölgələrlə iş, yəni kölgə installyasiyaları installyasiyasına ibarətdir bu iş. Əsasən həmişə daxili qapalı məkanlarda olub işlər. Amma bu Baku Public Art Festivalının nəzdində olan işlər demək olar ki, hamısı bayırda olan işlərdir. Ona görə məndə də, yəni birinci işdir kölgə ilə olan belə içində. O nə söndü sən? Bu yeni yetişən nəsildə bu müasir incəsənətə belə deyək də bir baxış formalaşdıracaq bu. Həm baxarkən kiçik nəsildə, hətta uşaqlarda belə məntiqi düşüncəni formalaşdıracaq bu. Hər bir şeyə, hər bir obyektə, adi bir, sadə bir şeyə baxmağı öyrədəcək bu. Bax bu incəsənət. Xüsusilə bu əsərə mən baxanda bunu düşünürəm.
Bu əsər artıq bu küçədə olan əsərdir, yəni bağlı bir məkanda deyil. Ona görə çox maraqlıdır ki, hər keçən adam onu görə bilər və burada dağınıq bir əşyalardan, yenə də öz üslubundan davam eləyərək, Rəşid, dağılmış bir metal əşyalardan o Femida kölgəsini yaradı. Yəni Femida o öz dediyim ki, yəni Femida əslində ədalət rəmzidir və ümumiyyətlə bu zona ilə Bakının bu zonasından aid olan bir simvoldur demək olar. Çünki əvvəllər tatuirovkalarda, yəni tatu ilə kriminal dünyada bu çox populyar bir mövzu idi. Femida şəkli tatuirovkalarda istifadə olunmuşdu. Yəni döymələrdə istifadə olunmuşdu. Və ona görə də onu yəni bu zona ilə, yəni bu bölgə ilə aid olan bir simvol olduğu üçün onu rəssam onu göstərdi. Yəni bir öz üslubunda. Rəşadın işi çox xoşuma gəldi, çox maraqlıdır. Ümumiyyətlə Azərbaycanda yəni kölgə işığı işləyən rəssamlardır. Ondan başqasını görməmişəm. Belə də Rəşadın işlərini çox bəyənirəm. Bundan qabaq da işlərini görmüşəm. Hamısı bir-birindən gözəldir. Ümumiyyətlə Public Art çox yaxşı bir layihədir. Həm Bakının yaddan çıxmış yerlərini yada salmaq üçün, həm də cəmaatın daha çox bilgiyə ehtiyacı olduğu üçün, informasiyaya ehtiyacı olduğu üçün məncə çox yaxşı layihədir. İnşallah yaxşı olar hamısı və çox böyük kömək olar bizim cəmaatın Bakı haqqında daha çox bilgisi olmağına. İnsanlar üçün bu əl çatandır, muzeydə saxlanılmır, amma ətrafda, hər yerdədir. Yəni insan gəlib ona baxa bilir, hər insan əl çatan bir əsər kimi. Hamı gəlib baxa bilir, çox maraqlıdır. Я поехал сюда снимать кино «Баку, я люблю тебя», и так уж сложилось, что я оказался на этой выставке, я рад. Цель которой – понести искусство в массы, в людей, чтобы они как бы прониклись с подобными вещами. И, честно говоря, мне очень нравится данная подобная скульптура, потому что она сделана нетрадиционным способом. Ее физическое воплощение – это всего лишь куски железа, но стоит на нее посветить определенным точечным прибором, и мы получаем богиню правосудия, да, которая что-то символизирует в данном месте и в данное время. Əsər əsasən belə deyək, ümumiyyətlə bu necə ki Public Art Festivalının yaratması cəhəti məkanı təşkil edir. Bu Public Art Festivalının ümumi konsepsiyası var. Yəni hər bir 21 rəssam üçün ümumi olan konsepsiya. Bakının hər bir rəssam üçün daha önəmli olan yeri özü üçün. Mən də sözsüz ki, mənə maraqlı olan yeri Bakını bu məhəlləni seçdim. Çünki bu, belə deyək də, bu məhəllələr bir vaxtlar 20-ci əsrin 20-ci illərinə qədər boşluq ərazilər olub və o neft bumundan sonra böyük 20-ci əsrin əvvəllərində. Ondan sonra bura Azərbaycanın digər ərazilərindən rayonlardan, kəndlərdən böyük köç olub. Məhz bu ərazilərə bir vaxtlar Xızı Bərmək mahalından köçən insanlar isə çoxluq təşkil edib. Gəliblər, köçüblər bu ərazilərə və onlar sıx qapalı şəkildə, iş dalıca sözsüz gəliblər, sıx qapalı şəkildə yaşayıblar və onların çoxu, hamısını deməzdim, bəziləri ümumiyyətlə o vaxt üçün dövlətin qanunlarından bir o qədər informasiyalar olmayıb. Ona görə öz yazılmamış daxili qanunlar olub, hansında ki, riayət olunub. Necə ki, yəni bu iş Femidada yəni buna aiddir. Yəni hər bir yerdə ki, məsələn 20-ci əsrin əvvəllərində biraz problem olub, biraz avam adamlar, yəni informasiyasız adamlar olub. Ona görə qanunlardan xəbərlər olmasa da bəzilərinin, yəni hansısa bir qanunlara riayət etməklə idarə olunublar və bu da mən düşünürəm ki, bu yaxşı şeydir. Hər bir halda qanuna informasiya var, yoxdur. Qanunun sərt olması cəmiyyət üçün ən yaxşı şeylərdən biridir, Femida kimi, belə deyək, gözü bağlı, hər şey obyektiv yanaşma.